Ermənistan Silahlı Qüvvələrinin bölmələri fevralın 18-ci saat 22:30-dan etibarən dövlət sərhədinin Tovuzqala rayonunun Güləli yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Muncuqlu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini heç bir səbəb olmadan atıcı silahlardan fasilələrlə həşə tutub. Bu barədə Yeni Avaz Komand Müdafiə Nazirliyinə məlumat verdi. Ordumuzun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən müvafiq tədbirlər görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Zərdab rayonunun Çallı kəndində ümumi sahəsi 180 kvadrat metr olan kürsülü, bir mərtəbəli iki otaq və aynabənddən ibarət evin yanar konstruksiyaları yanıb. Bu barədə Yeni Avaz Komand Fövqəladə Hallar Nazirliyinə məlumat verdi. Yanğın zamanı bir nəfər yanıq xəsarəti alıb. Yanğın yerinin kəşfiyyatı zamanı 1993-cü il təvəllüdlü Əhmədova Pərvanə Kərim qızı və 2013-cü il təvəllüdlü Əhmədli Gülay Pərvin qızının yanmış meyitləri yanğın söndürənlər tərəfindən aşkar edilərək adiyyatı üzrə təhvil verilib. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır.